növbədə bildirmək istəyirəm ki, bugün çox sevindirici haldır ki, artıq bizim işğaldan azad olunmuş ərazilərimizdə fəaliyyət göstərən işə götürənlər, şirkətlər bizim vakansiya bankımızda aktiv olan vakansiyalar barədə məlumatlar yerləşdirirlər. Və hal-hazırda Cəbrayıl, Ağdam, Şuşa əraziləri üzrə vakansiyalar, 100-ə yaxın vakansiyalar daxil olmuşdur ki, burada da minimum əmək haqqı 350 manat, maksimum 1700 manat əhatə edir. Bayaq siz vurguladığınız kimi, yəni burada yenidən qurma və bərpa işləri həyata keçirildiyinə görə sözsüz ki, mövcud yəni daxil olan vakansiyaların əksəriyyəti tikinti və yəni bu tikinti şirkətlərindən daxil olan vakansiyalardır. Və vətəndaşlarımız da müraciət eləmək istəyən vətəndaşlar bildiyiniz kimi Dövlət Məşğulluq Agentliyinin regional mərkəzləri fəaliyyət göstərir ki, məşğulluq mərkəzlərinə müraciət edərək mövcud vakansiyalar barədə həm məlumat əldə edə bilərlər, həm də orada işləmək istəyən şəxslərə Dövlət Məşğulluq mərkəzləri tərəfindən göndərişlər həyata keçirilir. Yəni Günay xanım, siz qeyd elədiniz ki, daha çox tikinti yerləri üçün daha çox işçilər tələb olunur. Başqa hansı iş yerləri vakansiyalar var? Burada tikinti, turizm və xidmət sahəsi üzrə vakansiyalar var ki, hal-hazırda Cəbrayıl zonası üzrə 60-a yaxın dərzi vakansiyası daxil olur və burada 60-a yaxın yəni dərzi axtarılır ki, burada da əmək haqqı minimum 350 manatdan 650 manata qədər əmək haqqı ilə. İndi gəlin bu platformanı, konkret insanlar bu dəqiqə bizi izləyirlər, orada çalışmaq arzusu olan şəxslər var. Gəlin bu platformanı deyək, hansı platformadan konkret olaraq vakansiyalarla tanış ola bilər bu şəxslər, ünvanı xatırladaq. Bizim Dövlət Məşğulluq Agentliyinin saytına daxil olaraq vakansiya bankı vasitəsilə vakansiya bankından mövcud vakansiyalar barədə məlumat əldə edə bilərlər. Sadəcə olaraq burada müəyyən bir vakansiyalar elan olunduqdan sonra şəxslər tərəfindən müəyyən bir problemlər olur. Mən elə buradan onu vurgulamaq istəyirəm ki, orada qalmaq xərcləri, digər xərclər işə götürən tərəfindən ödənilmir. Yəni bunu da orada işləmək istəyən şəxslərimizin nəzərə almasını xahiş edirəm. Çünki sadəcə olaraq, yəni bayaq qeyd olunan əmək haqqıları işə götürən tərəfindən qeyd olunur. Və müraciət eləmək istəyən şəxslər məşğulluq mərkəzlərinin filiallarına müraciət edərək orada aktiv şəkildə vakansiyalara, vakansiyaya aid olan öhdəliklərlə tanış ola bilərlər. Günay xanım, bəs iş üçün müraciət eləyənlərin ali təhsil olması, ümumiyyətlə təhsil səviyyəsi hansı səviyyədə olmalıdır? Fatimə xanım, burada müəyyən yəni vakansiyalar tələblərə görə dəyişir. Həm ali təhsil tələb olunan vakansiyalar var. Əsasən mindən yuxarı əmək haqqı tələb olunan vakant yerlərdə ali təhsil tələb olunur və müəyyən iş stajı tələb olunur. Ancaq buna baxmayaraq ali təhsil tələb etməyən vakant yerlərdə mövcuddur. Məşğulluq marafonu ilə bağlı da sizdən soruşaq, çünki Qarabağda işğaldan azad edilmiş ərazilərdə vakansiyanı tam olaraq əhatə etdiniz cavablarınızla. Bəs məşğulluq marafonunda hazırki vəziyyəti necə izah edə bilərik? Bildiyiniz kimi məşğulluq marafonuna iyun ayından start verilmişdi və artıq bu günləri 1012 nəfər həm şəhid ailə üzvlərimiz, həm də ailələrimiz işlə təmin olunub və indi də yəni çox aktiv şəkildə işə götürənlər bu marafona qoşularaq mövcud vakansiyaları barədə məlumatları yerləşdirirlər və artıq biz keçən həftədən başlayaraq qazilərdən əlavə müharibə iştirakçılarını da biz marafona cəlb edirik. Çünki 2500-ə yaxın vakant yerlər artıq mövcuddur, yəni vakansiya sayından artıq çoxdur. Və buna uyğun olaraq artıq müharibədə iştirak edən şəxslərimiz də marafon çərçivəsində işlə təmin olunur.